Azərbaycan növbəti mötəbər beynəlxalq tədbirə, Türk Dilli Dövlətlərin Əməkdaşlıq Şurasının 7-ci zirvə görüşünə uğurla və yüksək təşkilatçılıqla ev sahibliyi etdi. Bakı görüşü Türk Dilli Xalqların Birliyinin daha da möhkəmlənməsinə yol açan tarixi hadisə kimi səciyyələndirir. Bizim ölkəmizin siyasi, iqtisadi, tranzit potensialı, diplomatik imkanları isə böyük olduğundan Türk Dilli ölkələr arasında inteqrasiya prosesindəki rolumuz da mühim və danılmazdır. Bakı zirvəsi Türk Şurasının getdikcə gücləndiyini, nüfuzlu quruma çevrildiyini bir daha təsdiqlədi. Tədbirin gedişindən aydın oldu ki, qurum Türk dilli ölkələr arasında münasibətlərin iqtisadi, siyasi, nəqliyyat, logistika, humanitar, mədəni və digər sahələrdə daha da dərinləşməsində mühüm rol oynayır. Prezident İlham Əliyev Türk dilli dövlətlərin əməkdaşlıq şurasının 7-ci zirvə görüşündə çıxışı zamanı da bu məqamı vurğulayaraq qeyd etdi ki, ötən 10 il ərzində Türk dilli dövlətlərin əməkdaşlıq şurası bir təşkilat kimi əhəmiyyətli inkişaf yolu keçib. Şura ölkələrimiz arasında siyasi, iqtisadi, nəqliyyat, humanitar, turizm, informasiya və kommunikasiya texnologiyaları və digər sahələrdə əməkdaşlığın inkişafında mühüm rol oynayır. Türk Şurasının mötəbər beynəlxalq təşkilatlarla əlaqələri genişlənir. Hazırda BMT, İslam Əməkdaşlıq Təşkilatı, ATƏT, İqtisadi Əməkdaşlıq Təşkilatı kimi qurumlarla səmərəli əməkdaşlıq mövcuddur. Türksoy, Türk Mədəniyyəti və İrsi Fondu, Türk Akademiyası Zəngin Mədəni İrsimizin tədqiqi, maddi və mənəvi dəyərlərimizin dünya səviyyəsində təbliğində əhəmiyyətli rol oynayır. Beynəlxalq münasibətlərin təhlili mərkəzinin şöbə müdiri Cavid Vəli bildirir ki, təşkilat üzvlərinin münasibətlərinin inkişafında Azərbaycanın rolu danılmazdır. Onun fikrincə məhz bu səbəbdən də türk dilli ölkələr Ermənistanla bağlı bir mənalı mövqe sərgiləyir. Azərbaycanı bu məsələdə dəstəkləyən ən güclü dəstəkçisi müsəlman ölkələrdir, İslam ölkələrdir. Çünki məsələn Türkiyə sərhədlərini bağlayıbdır. Pakistan Ermənistanı dövlət olaraq tanımır. Səudiyyə Ərəbistan diplomatik əlaqələr qurmayıbdır. Türk Şurası zirvə görüşlərində və ayrı-ayrılıqda türk dövlətləri hər zaman Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyibdir. Azərbaycan həm coğrafi cəhətdən, həm iqtisadi cəhətdən, siyasi cəhətdən türk dünyasında bir ağırlığı var, bir gücü var. Bu da hər zaman hiss olunur və ayrıca Azərbaycan Türk Şurasının qurulmasına lokomotiv ölkə oldu. Azərbaycan həmçinin türk dilli məkanın coğrafi olaraq inteqrasiyası və inkişafına töhfə verən ölkələrdən biridir. İqtisadi və Sosial İnkişaf Mərkəzinin sədri Vüqar Bayramov bildirir ki, Bakı-Tbilisi-Qars dəmir yolu xəttinin istifadəyə verilməsi ilə türk dilli ölkələrin inkişaf etmiş ölkələrin bazarlarına çıxış imkanı yaranıb. İstər Bakı-Tbilisi-Qars dəmir yolu xətti, istər öncə reallaşdırılan Bakı-Tbilisi-Ceyhan neft kəməri və həmin kəmərdən Qazaxıstanın istifadə etməsi və Türkiyə ərazisindən Avropa bazarına çıxarılması praktik olaraq ona xəbər verir ki, Azərbaycanın təşəbbüsü ilə reallaşan regional layihələr həm də türk dilli ölkələrin iqtisadiyyatına fayda verir. Nəzərə alsaq ki, Azərbaycanla türk dilli ölkələr arasında ticarət dövriyyəsi 3,8 milyard dollara qədər yüksəlib. Bu, ümumi ticarət dövriyyəmizin 12,2% deməkdir. Qeyd edək ki, türk dilli ölkələr arasında ticarət dövriyyəsinin dəyəri ötən il 2 dəfə artaraq 7 milyard dollar olub. Özbəkistanın da şuraya üzv olması ilə ticarət dövriyyəsinin dəyəri 12 milyard dollara çatacaq. Bundan başqa Azərbaycan indiyə qədər Türk Şurası ölkələrinə 15,3 milyard dollar, Türk Şurası ölkələri isə Azərbaycana 12,3 milyard dollar investisiya yatırıb. Aytin Əhmədova, Mirəz Mirəloğlu, ATV Xəbər.